heç nə həll eləmir Montpellier Şarki maçı. Amma nəsə mən gözləyirəm ki, fransızlar Fransa çempionudur. Yəni elə belə bir komanda da deyil. Şarkidən xal alacaq bu gün. Sən nə gözləyirsən? Bu Montpellier komandasını görəndə mən bu yaxın keçmişdə bir klubu yadıma saldı. Monaco. Fransanın Monaco. Yəni İspan oyunçusu Morientes. Morientes oynadığı klubda Çempionlar Liqasında finala kimi qalxdılar. Amma Morientes komandanı tərk edəndən sonra Monaco komandası artıq Fransanın 2-ci divizyonuna yuvarlandı. Burada da Montpellier'in keçən il əsas uğurlarının bir nömrəli səbəbkarı da indi hal-hazırda Arsenalın şərəfini qoruyan Oliver Giroud. Yəni o komandanı tərk etdikdən sonra komandada qol vuran ayaq yoxdur. Yəni əsas komandanın 90% qollarını bu oyuncu vurdu, Oliver Giroud. Bu da artıq komandanı tərk edib. Montpellier də artıq çempionatda da vəziyyətlər pisdir. Yəni bu oyunda Schalke'nin daha çox üstündür. Demək olar 2 baş üstündür bu oyunda Schalke. Hətta 2 baş. Bəli, Schalke bu oyunda qalib gələcək. Yəni SSS-də görünür bu oyunda. Schalke qələbə.